Hüseyn əleyhissalamı məqamın əlbəttə olduğu kimi tanımağa mümkün deyil idi. Yəni acizdir bəşəriyyət onların həqiqi məqamını dərk edə. Amma bu miqdarda ki peyğəmbərin sünnəsində var və Quran ayələrində var, Əhləbeytin məqamını dərk edəndən sonra, bunların məqamın başa düşəndən sonra onların verdiyi tövsiyələrin də əhəmiyyəti məlum olur. Məlum olur ki, bunlar göndərən mesajlar, bunlar etdiyi möizələr və tövsiyələr və nəsihətlər çox mühüm nəsihətlər olar və ona görə də əhəmiyyət tapdıqdan sonra onlara diqqətlə qulaq asmaq və buna əsasən biz gərək İmam Hüseyn əleyhissalamın atdığı addımların ciddi şəkildə araşdıraq və hər an və hər ləhzə o addımdan, hətta oturduğu yer, hətta getdiyi məkan, hətta sükuti də mümkündür bilsin, nə olsun, mesaj olsun. Ona görə biz, əlbəttə İmam Hüseyn əleyhissalam Aşura məktəbin yaratdığı və İmam Hüseyn əleyhissalamın Mədinədən Məkkəyə gedməsi və Məkkədən Kərbəla çölündə şəhid olması və şəhadətdən sonra əsirlər Şama getməsi, əsirlərin Şama getməsi, bunlar hamısı böyük bir məktəbdir. İslam məktəbi, hidayət məktəbidir ki, hər yerində, hər anında bir mesaj var, bir tövsiyə var, bir ibrət var deyək. İmam Hüseyn əleyhissalam dediyim kimi, bəzi vaxt sükuti ibrətdir. Bəzi vaxt bu məktublar ki deyirik, məktublar o universitetin, Aşura məktəbinin qısa bir hissəsidir. İlla İmam Hüseyn əleyhissalam Aşura məktəbi, bəşəriyyət üçün təşkil elədiyi, yaratdığı bu məktəb böyük bir məktəbdir və 14 əsr bundan qabaq İmam Hüseyn əleyhissalam bu məktəbi ibda eləyib, yaradıb və indiyənə kimi də şəriyyət həmin məktəbin tələbələri olub, Mədinədən hərəkət etdiyindən etibarən tələbələr qəbul olub bu məktəbə və tələbələr xaric olub bu məktəbdən. Bəzi tələbələr yaxşı nömrə ilə, bəzi tələbələr isə pis nömrə ilə. Biz əgər araşdırsaq, baxıb görərik ki, məsələn, axırda həmin anda 72 nəfər qalır o məktəb. Bəzilər də axırda peşman olurlar, niyə görə bu fürsətdən istifadə eləmədilər.